Əziz, dəyərli qardaşlar, hər bir insana məlumdur ki, Allah Taala insanlıq üçün çox böyük əzəmətli nemətlər yaradıb, bəxş edib. Yəni, bu saysız hesabsızdır yer üzərində. Allah Taala öz kitabında buyurur ki, ya eyyuhənnəs, ey insanlar, ulkuru ni'metallahi aleykum. Allahın sizə verdiyi neməti xatırlayın, yada salın. Allah Taala insanlığı yaratdıqdan sonra insanlara bir çox nemətlər bəxş edib. Və bu ayədə də Allah Taala bildirir ki, ey insanlar, xitaba diqqət edin. Allahın sizin üzərinizə bəxş etdiyi o nemətləri yada salın, xatırlayın, düşünün. Və başqa bir ayədə diqqət edin, görün nədir? Və in ta'uddu ni'metallahi la tuhsuha. Əgər siz bütün hamınız, bütün insanlara xitab edin. Bütün hamınız əgər Allahın nemətlərini saymaq istəsəniz və buna qalxmaq istəsəniz, Allah Taala deyir ki, la tuhsuha. Mümkün deyil siz onları hesab ala bilərsiniz, saya bilərsiniz. Amma ayənin ardına fikir verin. Allah Taala buyurur ki, innel insana lazalumun kaffar. Həqiqətən insan zalimdir, nankordur. Niyə bu şəkildə gətirdi ayəni? Yəni Allah insanlara bir çox nemətləri bəxş edir. Və Allah Taala deyir ki, sizin üzərinizə bəxş olunan nemətləri bir yada salın, xatırlayın. Bir çox nemətlər Allah Taala insanlara bəxş edir. Və başqa bir ayədə də deyir ki, siz Allahın nemətlərini saymaq istəsəniz, mümkün deyil siz onları sayıb hesaba ala bilərsiniz. Ayənin ardında da vurğulayır ki, lakin insan zalim və nankordur. Niyə vurğulayır bunu? Çünki elə insanlar var, Allah Taala nemətinin qarşılığını şükürlə, təşəkkürlə qarşılayır. Allahın ona bəxş etdiyi nemətləri. Və bu ayədə də Allah Taala vurğulayır ki, elə insanlar var ki, Allahın bəxş etdiyi nemətlərə qarşı nankorcasına yanaşırlar. Və o nöqteyi nəzərdən insan daim xatırlamalıdır ki, Allah Taala ona nemətlər bəxş edib. İnsan onu saya bilməz, mümkün deyil, onu hesaba ala bilməz. Ona görə vurğulayır ki, insan Allahın ona bəxş etdiyi nemətləri xatırlasın, yada salsın.